وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله، أما بعد. Dəyərli müsəlmanlar, bildiyimiz kimi ateistlərin qəribə sualları olur və bu gün o qəribə suallardan birinə cavab verəcək inşallah. Və deməli soruşurlar ki, Allah varsa bu qədər uşaqlar qırılır, bu qədər cəmaat qırılır, nəyə görə bunlara göz yumur, Suriyada və s. müsəlman uşaqlar qırılır, eləyir, günahsız insanlar ölür, Allah Taala ona niyə göz yumur bu şeylərə? Əgər Allahın varlığı varsa, onları niyə qoruyub saxlamır? Bismillah, bu şübhə göründüyü kimi dinini bilməyən insanların, ümumiyyətlə dindən xəbəri olmayan insanların düşə biləcəyi şübhədir və çox cılız bir şübhədir. Bu şübhənin tarixindən danışaq. Ümumiyyətlə, ateizmdə the problem of evil, yəni ərəbcə buna müşkilət-i şər və ya muadilət-i şər deyilir, yəni şər problemi. Onlar bu şübhənin kökü ilk öncə bilmək lazımdır ki, miladdan öncə, miladi təqvimdən öncə 4-cü əsrdə yaşamış Yunan filosofu və ateisti Abigorun zamanında yaranmışdır və onun fikridir. Sonradan bəzi fəlsəfəçilər tərəfindən inkişaf etdirilmişdir. İlk öncə bu şübhəyə cavab olaraq onu deyirik ki, yəni bu müharibələri Allahı inkar etməyə dəlil gətirmək istəyənlərə mən də bir sual vermək istəyərdim ki, görəsən bu müharibələri kim törədir əslində? Allah mı törədir, yoxsa insanlar törədir? Qoy onlar bu suala cavab versinlər. Əlbəttə ki, bu müharibələri insan törədir. Və hətta çox zaman bu qətilləri, bu vəhşilikləri törədən insanları, uşaqları qətl edən insanları, bu zalimləri biz tanıyırıq, görürük. Səbəbkarları kimlərdir? Hansı ölkədə hansı uşaqlar qırılır, hansı insanlar ölür? Biz bunları görürük və izləyirik xəbərləri və özümüz də şahidik ki, doğrudan da bu hadisələri kimlər törədir? Yaxşı, belə olduğu halda biz də sual verdik. Bu hadisələri törədilməsində Allah mı günahkardır, yoxsa insanlar? Nəyə görə biz bu hadisələrin günahkarı olaraq insanları görmürük, əksinə bu məsələdə Allahı ittiham edirik? Məgər ilk öncə bu sualı verməmişdən öncə öz ağlımızı ittiham etsək daha yaxşı olmazmı? Bu birinci məsələ. İkincisi, elə bilməyin ki, uca Allah bu zülümlərdən xəbərsizdir. Əksinə Allah Taala İbrahim surəsi 42-ci ayda buyurur: "Və la təhsəbənəllaha gafilan amma ya'məluz-zalimun. İnnamā yu'akhiruhum liyawmin tashxasu fīhi l-absār." Və Allah Taala bu ayədə buyurur: "Zalimlərin etdikləri əməllərdən Allahın xəbərsiz olduğunu sanma. Allah sadəcə onları gözlərin bərələ qalacağı günə saxlayır." Ona görə də o kəs ki istəyir ki, o zalimlara tez bəla gəlsin, o insan insanla məxluqu, yəni məxluqla, yaradılmışla Allahı müqayisə etməli deyil. İnsanın hissləri ilə, insandakı şəfqət hissləri ilə Allahı müqayisə etməli deyil. Ola bilsin bu barədə danışaq ki, şəfqət hissi ilə riqqət hissi ayrı-ayrı şeylərdir bunlar. Bu barədə danışarıq, lakin xülasə odur ki, insan özü ilə, özündə olan sifətlərlə Allahı müqayisə etməli deyil və Allahın hikmətlərini bilmədiyi halda insan Allaha ittiham etməli deyil. İslam əqidəsini bilən bir insan belə şeylər danışmaz. Dinini, əqidəsini bilən müsəlman belə şeylər danışmaz. Ona görə də o kimsə ki istəyir ki, o zalimlara bəla tez gəlsin, unutmasın ki, Allah da onları mütləq cəzalandıracağını vəd edir və həmçinin də bu dünya həyatının imtihan olmasını unutmalı deyil. Allah Taala bizi sınaq üçün yaratmışdır. Sözsüz ki, Allah Taala o insanları zalimlara cəzalandıracağını buyurmuşdur. Və Allah Taalanın yəni sifətlərindən biri də həlimdir. Allah Taala yəni cəzanı gedişdirir, yəni möhlət verir. Lakin biz elə bilməyək ki, Allah möhlət verməsi ilə heç cəzalandırmayacaqdır. Ona görə də Allah Taala buyurur başqa bir ayədə:
Taha surəsi 129-cu ayda buyurur: "Və ləulə kəlimətun səbəqət min rəbbikə ləkənə lizəmən və əcələn müsəmmə." Allah Taala gör nə buyurur? Əgər Rəbbin tərəfindən əvvəlcədən vəd edilmiş söz və müəyyən edilmiş bir vaxt olmasaydı, əzab onları dərhal yaxalayardı. Görürsənmə, Allah Taala bütün məsələlərdən danışır, toxunur və buyurur ki, əzab onları dərhal yaxalayardı. Demək, Allah Taala zalimlara bu dünyada möhlət verir və onlar da öz zalimliqlarını və zülmlərini artırırlar. Və biz Allahın feilləri barədə bilmədiyimiz şeyləri, Allahın hikmətləri barədə bilmədiyimiz şeyləri danışmaqdan çəkinməliyik və İslam əqidəsini öyrənməliyik. Həmçinin İslam əqidəsini öyrənən insan bilməlidir ki, Allah Taala şiddətli intiqam sahibidir və Allah Taalanın intiqamı çox şiddətli olacaq. Ona görə də Allah Taalanın zalimlara, kafirlərə möhlət verməsi bizləri aldatmasın və artıq Peyğəmbər sallallahu aleyhi və səlləm bütün o şübhələrə cavab vermiş və aydınlıq gətirmişdir ki, müsəlmanlar necə zülmə uğrayacaqlar və müsəlmanların üzərinə necə zalimlar və kafirlər töküləcək və onları qətl edəcəklər. Bütün bunlar bizə hədislərdə vəd edilmişdir və Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlmanların izzətli olduqları vaxtı da bəyan etmişdir. Müsəlmanların izzətinin olmadığı, zəif olduqları vaxtı da bəyan etmişdir və ona görə də bir müsəlman çalışmalıdır nə danışığına fikir versin və həmçinin bu cür şübhələri yayan insanlar çalışmalıdırlar ki, adil olsunlar və dəqiq söz danışmağa çalışsınlar. Və həmçinin də burada bir emosional məqam da var ki, yəni belə bir məqamda ümumiyyətlə müharibələr, savaşlar, insan tələfatı və xüsusən də uşaq ölümləri bu bir çox insanlara təsir edir, əlbəttə ki. Və təbii ki, müharibələr zamanı qeyd etdi ki, müharibələrin əsas səbəbkarları insanlardır. Və insanlar edir bunu bilə-bilə bir-birinə qarşı zülm edir və bir-birlərini qətl edirlər. Və dedi ki, belə bir emosional məqamda belə bir problemi kiminsə üstünə atmaq var. Yəni, dedi ki, artıq aydın oldu ki, bunu insanlar törədir və belə bir müharibələri bildik ki, insanlar törədir, lakin səbəbkar kimdir sualına gəldikdə görürük ki, bəzi insanlar özlərinə bunun üzərində əqidə qurur və həqiqi cinayətkarları bilə-bilə yeni bir səbəbkar axtarırlar sanki. Və bu da ateizmin, yəni batil xislətlərindən biridir. Ona görə də deyirik ki, bu sual əqli sual olmaqdan daha çox emosional sual və ya şübhədir. Və subhanallah, şeytanın köməkçiləri insanı Allahın dinindən şəkkə, şübhəyə salmaq üçün hər yola əl atırlar. Halbuki, bu uşaq ölümləri və kütləvi qətillər, yəni bu mövzulardan danışdıqda, daha məntiqidir ki, bu cinayəti törədənlər və zalimlar, həqiqi zalimlar müzakirə olunsun. Məsələnin bu cür müzakirəyə qoyulması ateizm təfəkkürünü bizə bir daha göstərir. Hələ biz bu cür qətilləri bizə misal çəkən ateistlərin, ulu babalarının tarix boyu törətdikləri eyni həmfikir ulu babalarının tarixdə törətdikləri kütləvi qətillərdən danışmırıq və hələ onları milyonlarla insanları qətl edən rejimlərindən danışmırıq. Lakin onlar, yəni müsəlmanların, yenə də baxırıq ki, müsəlmanların öldüyü yerlərdən danışırlar. Yenə də görürük ki, yenə də ölən müsəlmanlardır, qətl olan müsəlmanlardır. Və bunda biz ağıl sahibləri üçün ibrətlər var ki, bunlar Allaha inanmayanlar, Allaha şərik qoşanlar və s. əlbir olub müsəlmanları qətl edirlər. Üstəlik də müsəlmanlara şübhə salmaq istəyirlər ki, uşaqlar niyə qətl olur və Allah niyə kömək olunur. Və bu da bizə göstərir ki, bütün Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin vəd etdikləri necə də gün kimi doğru çıxır və bizim öz dinimizdə heç bir şək şübhəmiz yoxdur. Əlhamdülillahi Rabbil aləmin. Ona görə də müsəlmanlar belə şübhələr eşitdikləri zaman ehtiyatlı olmalıdırlar və hər bir kəsə tövsiyəmiz odur ki, çalışsınlar, İslam əqidəsini öyrənsinlər və öz övladlarınıza İslam əqidəsini öyrədin. Çünki artıq elə fitnələr yayılır ki, müsəlmanların yəni qarşısına elə suallar çıxır ki, müsəlmanlar öz əqidələrini bilmədikdə o zaman bu şübhələrlə yəni bu şübhələrlə qarşılaşdıqda yəni emosional
vəziyyətə düşə bilirlər. Ona görə də bir insan bilməlidir ki, artıq qeyd etdi ki, insanda olan emosionallıq Allahda, Allahla müqayisə oluna bilməz. Allah Taala hikmətlidir və hər bir şeyi hikmətlə edir və bizi imtahan üçün yaratmışdır bu dünyada və bizi yenidən dirildəcəkdir və biz öz əməllərimizə görə Allah qarşısına cavab verəcək. Həmçinin bilmək lazımdır ki, Allah Taala bu dünyanı yaratmışdır. Yer üzündə xeyir də var, şər də var. Acı da var, şirin də var. Ölüm də var, həyat da var. Çətinlik də var, asanlıq da var. Və bu cür əks bir-birinə tərs mütənasib olan anlayışlar hər birimizin anladığı bir əqli misallardır. Buna görə də ölüm olduğu kimi həyat da vardır. Böyük öldüyü kimi uşaq da ölür. Və bu şeylər bizə qəribə deyil. Bəzən həmin ağrını dadan bir neçə uşaq ölürsə, normal şəraitdə də bəzən uşaqlar ölür və bunlar hamısı təbii qarşılanır. Və nəyə görə insan emosionallığından dolayı, xüsusən də müsəlmanlara zülm olunan yerdə ölənləri Allahı inkar etmək üçün hüccət gətirə bilər ki, bu heç də əqli cəhətdən doğru bir istidlal deyildir. Həmçinin, əziz dinləyicilər, əziz müsəlmanlar, bu dünya həyatı bilmək lazımdır ki, cənnət deyildir. Bu dünya həyatı əməl meydanıdır. Kimisi uşaqkən ölür, kimisi böyükkən ölür. Lakin uşaqkən ölənlərin əgər yəni fitrət üzərində ölürsə, demək o uşaqlar Allahın izlə cənnətə gedir. Ola bilər ki, o uşaq yaşasaydı, əməlləri ucbatından Allahı inkar edib cəhənnəmə də düşə bilərdi. Lakin hər bir şeydə hikmət vardır, biz bunu bilmirik. Və hər bir şərdə tam olaraq yəni hər bir şər tam olaraq şər deyil və hər bir şər bizə şər görünən şeyin xeyirli tərəfləri vardır ki, müsəlman bunu yəqin olmalıdır ki, leysə hunəkə şərrum mahd. Yəni şər deyildikdə heç də xalis şər qəsd olunmur. Hər bir şərrin xeyirli olan tərəfləri vardır və mümkündür. Və başqa bir hədis də qeyd edək və Tirmizidə gələn hədisdə uzun hədisdə deyilir ki, xülasə Allah da mələklər bir qulun övladının canını aldıqda Allah Taala soruşur ki, siz deyir qabattum samaratu fuadihi, siz onun deyir qəlbinin meyvəsinin, yəni ruhunu mu aldınız? Onlar deyirlər bəli və Allah Taala soruşur ki, mələklərdən mənim qulum nə söylədi? Siz onun övladının ruhunu aldığınız zaman nə söylədi? Deyir ki, mələklər hamidaka vastarca, yəni o sənə həmd etdi və inna lillahi və inna ileyhi raciun dedi. Yəni dedi ki, biz Allahdanıq və Allaha da qayıdacağıq. Və Allah Taala buyurdu ki, mələklərə deyir, mənim qulum üçün cənnətdə bir ev tikin və o evi həmd evi adlandırın. Və subhanallah, yəni övladı ölən bir müsəlmanın övladı cənnətə gedir. Müsəlman buna dözdüyü üçün Allah dərgahında böyük bir əcr qazanır. Dedik ki, mühüm məsələlərdən biri də insan Quran-Kərimdə keçən ər-rafətu və şəfqətu, yəni riqqət və şəfqət sözlərini fərqləndirməli, bacarmalıdır və həmçinin şəfqət və riqqət odur ki, məsələn, bir insanın düşməni onun qarşısında cəzalandırıldığı zaman insan riqqət keçirir. Yəni, insanda kövrəklik yaranır, amma düşməni olduğu üçün insan o hisslərlə barışmalı olur. Və bilir ki, bu iş görülməlidir. Amma şəfqət isə odur ki, bu kövrəkli anlamında olsa da şəfqət sözü odur ki, yəni sən hansısa bir insana cəza verildiyini gördükdə o cəzaya mane olmağa çalışırsan və bu, yəni o problemi aradan qaldırmağa çalışırsan və bu zaman o şey ki, baş verir, yəni Allah Taalanın hökmlərində şəfqət yəni şəfqət hissi Allaha yəni o anlamda nisbət olunmur. Biz dedik ki, Allah həlimdir. Yəni Allah Taala tələsmir, cəzalandırmağa tələsmir. Amma kimsə məsələn hansısa bir insan vəhşicəsinə həlak olursa, müsəlman bu anda Allahın hökmlərinə qayıtmalıdır və bunun səbəblərinə qayıtmalıdır və dərhal emosiyalara qapılmamalıdır. Və ümid edirik ki, inşallah bu cavabda kifayət edən izah oldu və Allahdan istəyirəm ki, müsəlmanları din düşmənlərinin şərlərindən və şübhələrindən qorusun
Allahdan istəyirik ki, bizi dinimizdə sabit etsin və bizi fitnədən və əhlindən qorusun. Və sallallahu aləyhi nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.